Han minareden inenden sonra havuza karşı kaçır, havuzun içerisinden geçir. Filmin çekilişleri may ayından itibaren başlamıştı. Ve filmin filmde çekilen uşaqlar söyleyirdiler ki, həmin ilin maya hədsiz dərəcədə istiydi. Ve ne yaxşı ki, həmin o hovuz səhnəsində həm Əli Ağayev, həm də onu təqib edən pionerlerden biri suya girerken xəstələnməmişdilər. Həmin epizod, bax bu hovuzun içərisindən keçərək çekilmişdi. Diqqət yetirmişsinizsə, Sehirli Xalat bədii filmində yeraltı yollar çoxdur. Amma diqqət, əziz tamaşaçılarımız, bütün bunlar hamısı dekorasiya idi. Təkcə bir yerdən başqa, bax bu ovdandan başqa. Xan ovdanla yuxarı qalxaraq canını qurtarmaq istəyir və qapıdan çıxaraq artıq açıq bir yerə çıxır. Və Əli Ağayev bu yerdə o qədər təbii ifa edib ki, ovdandan çıxarkən sanki yeraltı yoldan çıxmış kimi ətrafa baxır və aha deyə təəccüblənir. Axı, neynəmisən? Biz heç cür xanı tuta bilmədik. Dayan, dayan. Sən nə danışırsan? Burada xan hardandır? Mən onu keçmişdən gətirmişəm. Niyə? Sarayı ona qaytarmaq üçün? Yox, yox. Mən istəyirdim uşaqlara diri xanı göstərim. Ay, ay. Bəs sən bilmirdin ki, xan hiyləgər və zalimdir? Kaş xalatı mən sizə verməyəydim. Filmin baş deyil, amma əsas qəhrəmanlarından daha ikisini vurgulamaq istərdim. İyokiyo baba rolun yaradıcısı Anatoli Falkoviç. O Rus dram teatrında çalışırdı və dram teatrının səhnəsində daha çox Dzerjinskinin obrazını yaratmaqla məşhurdu. Amma bu filmdə o çox maraqlı bir obraz yaratmışdı, xüsusilə Əfsunu oxuyarkən. Amaravati, Amaravati, Çandrika, Kintamani, Kintamani. Möhsün dayı obrazı, Möhsün Sənaninin ifasında nə dərəcədə təbii oynayıb, necə gözəl oynayıb. Uşağı tənbih edəndə ay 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 və yaxud da uşağın bağrı çatladı ki, ada neynədin? Nə dərəcədə təlaşı çox gözəldir, çox təbiidir. Ümumiyyətlə, Möhsün Sənani böyük aktyorlarımızdan biridir və düşünürəm ki, sirdaş komandası olaraq biz hökmən bu böyük sənətkarımız haqqında veriliş sizə təqdim edəcəyik. Pəcə, keyfin necədir? Uşağa inanmayın, hile gəlir. Əşimə xan deyirəm, bıraxın məni. Bıraxın, bıraxın məni. Vay, vay belim, ay. Möhsün dayı, sizsiniz? Bəs xan hanı? İndi bizim zamanədə xan haradaydı? Axı xan buradaydı. İki qutu varı da gətirmişdi. O qutular haradadır? Oradadır. Gedək onlara baxaq. Azər Qurbanov, Rəşid obrazı. Bu onun filmdə ilk obrazı deyildi. Birinci dəfə Bir Məhəlləli İki Oğlan bədii filmində çəkilmişdi. Sehirli Xalatdan sonra o daha bir neçə filmə, o cümlədən Rusiya kinematografçılarının çəkdiyi daha bir filmə dəvət alır. 1992-ci ildən o Amerika Birləşmiş Ştatlarına köçür və hal-hazırda əlillərin tibbi məntəqələrə çatdırılması üzrə müəyyən biznesin sahibidir. Yeri gəlmişkən, Azər Qurbanovdan savayı bu filmdə Rəşid obrazına bir neçə tanınmış aktyor dəvət almışdı. Daha doğrusu sınaq çəkilişləri üçün dəvət almışdı. Onların arasında çox məşhur isimlər vardı. Fuad Poladov, Yaşar Nuri, Ramiz Əzizbəyli, amma Əli Səttar Atakişiyev Azər Qurbanovun üzərində dayandı. O rus dilli idi. Ona görə filmin səsləndirilməsi, yəni filmin çəkilməsində o rusca danışırdı. Amma onun səsini filmdə, bu filmdə rol almış Yusif Şeyxov canlandırıb. Eldar obrazının yaradıcısı.
Onun səsini isə Əminə xanım Yusif qızı səsləndirib. Mən hər dəfə onun haqqında danışanda heyran oluram bu sənətkarımızın məharətinə. Maşını qoy cibinə, get dənizə. Düyməni bas, su donub buz olsun. Sür ki sürəsən, əgər kimmək istəsən, bir də bas, buz əriyib su olsun. Filmin ikinci baş qəhrəmanı, Zərifə. Solmaz xanım Hətəmova çəkilib bu rola. Çox uğurlu tapıntı idi. Solmaz xanım öz xatirələrində danışır ki, ən çətin səhnələr var idi. Bu, gələcəkdən qayıtması və yavaş-yavaş böyüməsi idi. Bunun üçün xüsusi arabacıq düzəltmişlər və onu arxadan troslarla, xüsusi iplərlə çəkirdilər. Solmaz xanım bu filmdə çox maraqlı obraz yaradıb. Hamı elə düşünürdü ki, onlar həqiqətən ayda olublar, yeri gəlmişkən. Ay səhnələri Bakıda deyil. Belarusiyada, Minsk şəhərində çəkilmişdi. Bunun üçün bir aylıq ezam olunmuşdu bütün çəkiliş qrupası. Yox, biz bir dəfə də ayda olmamışıq. Düzdür. Elə isə, biz məhz sizin üçün aya inərik. Amma nə şəkillər çıxacaq? Biz 60-cı illərin, 70-ci illərin pionerlərinə doğrudan 2000-ci illər bir yuxu kimi gəlirdi, bir fantastika kimi gəlirdi. Biz elə bilirdik ki, 2000-ci ildən sonra həyat başqa cür olacaq. Qəribədir. Əli Səttar Atakişiyev nə dərəcədə uzaq görən bir insan olub. Ümumiyyətlə, bu film insanda düşünmək üçün əsas yaradır. Gələcək. Vaxt gəlib keçəcək və bizim üçün bir zamanlar adi olan dövr keçmiş, bilmədiyimiz zaman isə gələcək olacaq. Bu film uşaqlıq dövrümüzün ən xoş xatirəsidir. Yadıma gəlir ki, məktəbdə oxuyarkən tətil günlərində bu filmi hökmən nümayiş etdirərdilər və biz də televiziyanın qarşısında əyləşərək bu filmə baxardıq və filmin sonu yaxınlaşanda çox kədərlənirdik. Çünki sanki bir nağıl aləminə hər birimiz aparırdı. Yeri gəlmişən filmin final səhnəsi bax burada lentə alınıb. Kamera arxada qoyulmuşdu. Və bu fəvvarənin ətrafında saysız hesabsız bayraqlar, atəşfəşanlıq məhz bu yerdə lentə alınmışdı. Aktyorlar isə İncəsənət Muzeyinin altındakı həmin o hündürlükdə, həmin o qaldırımda dayanmışdılar və paltarlarını məhz burada dəyişirdilər. Arxa plana diqqət yetirsəz, o zamanki Çikalo küçəsi, indiki Niyazi küçəsi ilə hətta avtobusun yuxarı qalxmasının da şahidi olarsınız. Filmi final səhnəsi buradadır və bu yerdə gəlin bir daha filmin yaradıcı heyəti ilə bir daha tanış olaq və bu insanlara dərin minnətdarlıq bildirək. Çünki bizim uşaqlıq dövrümüzün ən xoş xatirələri məhz bu filmlə bağlıdır. Və sonda gəlin bu əsrarəngiz filmi, Sehirli Xalat filmini bizə bəxş edən insanları bir daha xatırlayaq. Uşaqlar, indi də gəlin tamaşamızı davam etdirək. Başla!